Salam hörmətli tamaşaçılar, mən Mehriban Əhmədova. Bugün idmançının mətbəxində sizinlə birlikdəyim. Bugün mən Türk mətbəxindən börək hazırlayacağım sizə. İspanaklı və pendirli börək olacaq. Və bunun üçün bizə hansı ərzaqlar, məhsullar lazımdır? İstərdim onu sizə təqdim edim. Lavaş lazım olacaq bizə. Daha sonra ispanaqdır. Və gördüyünüz kimi ispanaq artıq hazırdır. Müəyyən vaxt aldığı üçün biz onu qabaqcadan hazırlamışıq. Necə hazırlanır onu deyim. İspanaqlar təmizlənir, yuyulur. Daha sonra soğan qovrulur və ispanaqlar bir qədər pörtlənmiş halda olduqdan sonra onları doğrayıb və soğanın içinə əlavə edirik və onları da bir qədər orada qızartdıqdan sonra duzunu, istiotunu əlavə edirik və hazır olur. Bu bizim ispanağımızdır. Bundan başqa bizə lazım olacaq qatıq, yumurta, eləcə də az duzlu pendir və duru yağ istifadə edəcək lavaşları bir qədər islatmaq üçün və artıq prosesə keçək. Və əlcəklərimizi taxaq. İstərdim İdman TV-yə gəlişim haqqında sizə bir qədər məlumat verim. İdman TV-yə gəlişim, ümumiyyətlə televiziyaya gəlişim 2007-ci ilə təsadüf edir və 2007-ci ildə universiteti bitirdikdən sonra biz əlbəttə ki təcrübəyə yollanmışdıq və qismətimə Azərbaycan Dövlət Televiziyası nəsib olmuşdu və mən həmən televiziyada praktika keçməyə başladım və özümü yaxşı bir işçi kimi göstərib, həm də jurnalistdan sevdiyim üçün hər zaman çəkilişlərə gedirdim və redaktorlar mətnlərimə baxırdı, bəyənirdilər və şans elə gətirdi ki, mən televiziyada qalmalı oldum və əlbəttə ki, mənim üçün böyük bir qürur idi bu televiziyada işləmək, çalışmaq. Daha sonra 2009-cu ildə İdman TV yarandı və müsabiqə var idi, hətta Azərbaycan televiziyasında. Həmən müsabiqədən də keçmişdim aparıcılıq üçün. Və həmən müsabiqədə bizi hazırlayan bizim məhrum diktorumuz Rafiq Hüseynov idi və mən çox sevincliyəm ki, onun tələbəsi olmuşam və onun məktəbindən az da olsa bir şeylər öyrənmişəm. Və 2009-cu ildə elə alındı ki, İdman TV-yə məni dəvət etdilər. Bir neçə çəkilişdən sonra artıq qərarı alındı ki, mən İdman Xəbərin buraxışlarına çıxım. Beləcə, idmanla bağlılığım artıq 2009-un sonu, 2010-cu illərin əvvəllərinə təsadüf edir. Bəlkə də düşünəcəksiniz ki, yəqin ki, idman sahəsində olan bir adamdır. Xeyr, ona qədər heç bir idman növü ilə məşğul olmamışam. Bu arada biz pendirimizi sürtkəçdən keçirtdik. Biz bunu yuxanın arasına səpəcəyik və istərdim növbəti prosesə keçək. Qatışığı hazırlamaq istəyirəm. Buna bizim üçün lazım olacaq qatıq. Haradasa göz qədəri belə deyək, 3-4 qaşıq. Daha sonra yumurta. Bir qədər duru yağ lazım olacaq bizə və duru yağ, haradasa bu da 3 və 4 qaşıq bizə təqribən bəs edər, düşünürəm. Hətta bir qaşıq da əlavə edə bilərik. Bu ərzaqları bir-birlərinə qarışdırırıq. Və belə deyim, 2010-cu ildən İdman Xəbərin buraxışlarına çıxdım və idmanla bağlılığım həmən ildən başlayır. Və maraqlı əlbəttə ki, bu illərdə hadisələr oldu. Çünki ona qədər istərsəməz idmanda olan terminlər olsun, futbol komandalarının adları olsun, idmançıların hətta adları olsun, çətinlik yaşadığım anlar olmuşdu. Və onları istərsəməz dəqiqliyi ilə vurğusuna qədər düzgün demək bizim əlbəttə ki, borcumuzdur. Qarışığımız hazırdır. Bunu qoyaq bir kənara. Bizə birazdan lazım olacaq.
Və keçi də alırıq artıq lavaşlara. Lavaşı götürürük bir-bir. Onları biz bu həmən qarışdırdığımız qatışıqla üzərinə sürtürük. Artıq 12 ilə yaxındır ki, mən İdman TV-də çalışıram. Və bu illər ərzində müxtəlif verilişlər İdman Xəbərdən əlbəttə ki sonra həm də redaktor kimi və aparıcı kimi özümü sınamağa başlamışam. Canlı olaraq da efirlərə çıxmışıq. Müəyyən əlbəttə ki maraqlı hadisələr də yaşamışıq. Canlı efir aparırdıq. İdman sağlamlığın rəhni verilişi idi. Bir gün elə oldu ki, biz efirə qabaqçadan bizim qonaqlarımız bir qədər gecikmişdi. Hətta elə bir an oldu ki, adlarını belə bilmədən biz canlı efirə girdik və həmən çətin məqamla birlikdə çalışıb çıxmağa çalışdıq. Belə məqamlar çox olur. Əlbəttə ki, canlı efirdir, müəyyən hadisələr olur kadr arxasında. Tamaşaçılar üçün də hər zaman bu anlar maraqlı olur. Və gördüyünüz kimi artıq biz böreğin ilk lavaşını bükürük. İspanağı düz istiqamətdə yayırıq və üzərinə pendir əlavə edib və tavaya qoyuruq. Tavaya da öz dairəsi ətrafında onu ora dolayacaq. Və növbəti lavaşa keçid alırıq. İlk dəfə hətta İdman Xəbərdən belə deyim qabaq da bizim bir verilişimiz var idi. İdmanın tarixi adlanırdı. Düzdür, bir qədər az müddətdə oldu həmən veriliş. Amma idmana gəlişimin ilk verilişi o olmuşdu İdman Xəbərdən, xəbər buraxışından əvvəl. Daha sonra idman sahəsində uşaqlarla bağlı veriliş etməyə başladım. Sabahın ulduzları adlanır. Yəqin ki, aranızda izləyənlər olub. Uşaq idmanına həsr etmişdik bu verilişi. Burada uşaq və yeniyetmələrin idmana olan marağından, onların bacarıqlarından söz açılırdı. İdmanın müxtəlif sahələrində olan. Və çəkilişlərimiz də artıq uzun müddətdir davam edir. Hətta indi bir qədər pandemiya bizi məşqləri, uşaqların məşqlərini bütün əlbəttə ki dünyada bu oldu. Məşqlər dayandı deyə hələ ki fasilə vermişik. Digər idman növlərində də olan uşaqları və yeniyetmələri çəkib işıqlandıracaq. Və biz davam edirik prosesə. Növbəti lavaşımızı da sırayla tavaya düzürük. Çalışırıq ki, onu sıx-sıx düzək ki, aralarında boşluq qalmasın. Və keçid alırıq növbəti lavaşamıza. Belə-belə ardıcıl olaraq tava dolana qədər bu prosesi biz davam edirik. Qaldıqda ümumiyyətlə hər zaman həm də tamaşaçılar tərəfindən sosial şəbəkədə də sual verilir ki, hansı idman növünə daha çox marağınız var, hansı idman növünü daha çox izləyirsiniz. Ümumiyyətlə idmana gəlməmişdən də qabaq mənim idmana marağım olub. Sadəcə müəyyən səbəblərdən, hətta voleybola özüm gedib yazılmışdım federasiyanın özünə. Sadəcə müəyyən səbəblərdən alınmadı mənim voleybola getməyim. Amma o zaman alınmadı, amma indi də idmandayam və buna görə çox sevincliyəm. Voleybolu sevirəm izləməyi, ondan başqa bədii gimnastikanı sevirəm. Məncə, qadın üçün ən gözəl idman növlərindən biridir bədii gimnastika və idman gimnastikası da hətta uşaqlar üçün. Mən profesional olmasa da, məsələn,
bədənlərinin quruluşu üçün valideynlər uşaqlarını idman gimnastikasına yazdıra bilərlər. Mən bu cür düşünürəm. Çünki idman gimnastikasında olan uşaqların həm fiziki cəhətdən bədən quruluşları, istər əzələləri olsun çox yaxşı inkişaf edir. Tövsiyə edərdim ki, valideynlər idman gimnastikası, həm də bizim bir devizimiz var, yəqin ki, hamı bilir, idman gimnastikadan başlayır. Tövsiyə edərdim ki, valideynlər öz uşaqlarını bu idman növündən yazdırsınlar və aparsınlar. Həyat elə gətirdi ki, düzdür, idmanla məşğul olmadım, amma idmanın içinə gəldim, idmanın nəbzini tutdum, belə deyim. Və hal-hazırda da yenə də yəqin ki, proqramlarımızda izləyirsiniz. Yeni bir bizim İdman TV-də layihə çıxdı tenislə bağlı. Dünya tenisində baş verən ən son turnirlər, yeniliklər haqqında bu verilişdə məlumatlar çatdırırıq. Müsahiblərim olur. Burada da maraqlı anlar yaşanır. Biz hətta keçən bizim verilişlərimizdə hava o qədər soyuq idi ki, tenis kortunda, idman zalında o qədər soyuq idi ki, hava artıq soyuqdan belə düşünə bilmirdim ki, mən müsahibə nə sual ünvanlayım. Baxın, beləcə bunları sırayla belə bir-birinə sıx düzürük ki, bir açılmasın həm də yuxalar və cərgəmiz yaxşı alınsın. Hazırda da kort proqramının çəkilişləri davam edir. Qarşıda hələ mövsüm ərzində 3 böyük qəbilqə var, həmən turnirlər haqqında. Eləcə də portret olaraq biz raketka ustaları haqqında da onlara həsr edirik verilişlərin birini, onlar haqqında tamaşaçılarımıza məlumatları çatdırırıq. Qarşıdakı günlərdə, aylarda da televiziya tamaşaçılarımız üçün yeni verilişlərimiz olacaq. Bunlar da sürpriz olaraq qalsın. Hələ ki, hazırlıq prosesləri gedir, verilişlərə hazırlaşırıq. Mənim təqdimatımda olacaq əlbəttə. 2 veriliş gözlənilir. İnşallah onlar da xeyirli uğurlu olar. Bu qatışıqla üzərinə sürtürük. Daha sonra İspanağı bu cür düzürük və üzərinə bir qədər pendir səpirik. Və beləcə bunu bağlayırıq biz bu şəkildə. Maraqla izlədiyim idman növlərindən qeyd etdim. Voleyboldu, futboldu, bədii gimnastikadı bunlar var və azarkeşi olduğum komandada Juventus komandasıdır. Düzdür, uşaqlıq illərində o qədər də marağım yox idi. O dövrdə daha çox dünya çempionatlarını izləyirdim və dünya çempionatları maraq dairəmdə idi və hətta Braziliya komandasına azarkeşlik eləyirdim hər zaman dünya çempionatlarında. İndi komanda olaraq isə İtalyan Juventus komandasına azarkeşlik edirəm. Onların komandasını bəyənirəm, oyunçularını bəyənirəm. Televiziyada olan şərhçilərimiz futbol çempionatlarını, futbol turnirlərini hər zaman çox yüksək səviyyədə şərh edirlər və onlar arasında ən bəyəndiklərim arasında düzdür, aramızda yoxdur. Ümumiyyətlə, bizim şərhçilərimiz təvəzzökarlıqdan uzaq olsa da çox bacarıqlı və istedadlı şərhçilərimiz var və hər biri öz üzərində çalışan əməkdaşlarımızdır və daima irəliyə doğru addımlayırlar. Hətta sosial şəbəkələrdə də olsun, biz onların hər zaman adlarını, məsələn, çəkirlər ki, sizin təqdimatınızda, məsələn, bu çempionatı izləmək çox maraqlı olardı. Düzdür, əvvəllər müəyyən fikirlər var idi ki, haradasa mən də voleybolu və ya hansısa bir gimnastika yarışını şərh edim. Amma bunun üçün düşünürəm ki, çox təcrübə lazımdır. Təcrübə toparlamaq lazımdır. Düzdür, 10 ildir mən idmanın içindəyəm. Yəni, bunun üçün müəyyən təcrübə lazımdır, düşünürəm.
Düzdür, 10 ildir idmanın içindeyim. Düşünürler ki, niye de olmadı. Sadece maraq dairəmdə deyil, şərh etmək. Özümü verilişlerde daha çok rahat hissedirəm. Ama bizim istedadlı belə deyim, aparıcılarımız, əməkdaşlarımız var. Belki de karşıdaki illerde bu haqda düşünmeye vaxt olar. Düşünürüm bu haqdaki şərhə mənə. Belki de karşıdaki illerde bu haqda düşünürüm, ama hələ ki bu sahədə özümü sınamaq istəmirəm. Yenə dediğim kimi, məncə bura idmanı daha dolğun bilən, daha çox maraqlanan. Düz maraqlanıram, ama şərhçi olan qədər yox. Şərhçi olmaq qədər yox. İşlədiyimə baxmayaraq, evdə, məsələn, mətbəxtdə olmağı çox sevirəm. Müəyyən yeməklər hazırlamağı, ümumiyyətlə şirniyyatlar hazırlamağı da çox sevirəm. Ümumiyyətlə, bu böreği bugün niyə hazırlayıram, ondan da danışım sizə. Bir gün əməkdaşlarımız birlikdə biz nahar etməliydik və hərə bir yemək hazırlayıb gətirmişdi və mən də həmən bu böreği hazırlamışdım. Və ondan bugünə qədər hər zaman bizim əməkdaşlarımız arasında həmişə deyirlər ki, Mehriban bizə börək hazırla gətir, hələ də dadı damağımızda qalıb. Yəqin ki, çox bəyəniblər və bugün də yenidən bu börək hazırlamaq qərarına gəldik. Dediyim kimi, mətbəxtdə olmağı çox sevirəm. Hətta müəyyən yeməkləri demək olar ki, çoxsunu bacaram şirməyi. Baxmayaraq ki, işləyirəm, işlərim çoxdur, amma evə də vaxt ayırıram. İki övladım var. Günün nəmzini tutaraq, hətta bundan əlavə, məsələn, onlar üçün pizza olsun, lahmacun olsun, evdə də hazırlamağa çalışıram. Və bu cür artıq bizim sona doğru yaxınlaşırıq, demək olar ki, lavaşlarımız da bitir. Bu prosesi haradasa bizə lazım oldu burada 10-12 ədəd lavaş lazım oldu. Hətta bunu türklər öz mətbəxlərində yufqa deyilən lavaşlardan istifadə olunur. Tam pişməmiş, təpitmə bizim dediyimiz növlərindən istifadə edirlər. Yəni, olsa ondan, olmasa da bu cür lavaşlardan istifadə edə bilərsiniz. Gördüyünüz kimi, hörmətli tamaşaçılar, böreğimiz artık hazırdır. Nar kimi, belə deyək, qızardı. Və istərdim onu artık doğrayaq, servis edək.
vaxtlarımda, düzdür, vaxt az olur, amma boş vaxtlarımda bir qədər də yeni bir sənət növü deyim, string art'dan məşğulam. Bunun da mənası nədir? Burada taxta üzərində mismarla və sapla işləyirsiniz. Müəyyən hansı simvolları istəyirsiniz, istər heyvan olsun, istər ad olsun, onları yazıb və mismarla işarələyib, daha sonra iplə toxuyuruq. Və ortaya bir gözəl sənət nümunəsi ortaya çıxır və mütəmadi olmasa da arada boş vaxtlarımda məşğul oluram. Və qarşıdan gələn Beynəlxalq Qadınlar Günü münasibəti ilə bütün xanımlarımızı təbrik edirəm. Onlara can sağlığı və işlərində uğurlar diləyirəm. Börəyimiz hazırdır, nuş olsun.